хочешь, ты туда. Мен арзулирам чи рекс гимназиясы bizim Azerbaycan'ın rekt senetini davamçılar olsunlar ve bütün dünyada Azerbaycan rektimizi, bizim güzel nevelerim, neticelerim, Tahir'im, Ramiz'im, Rozam, Nail'em, Böyağa Mellim'im, Elekrem, Şefik'e, bunlar hamısı bizim fethimizdiler ve Azerbaycan rektisi Azerbaycan'da en zengin olan bir torpaktır. İndi bu zenginliği biz, ben şahsen gimnaziye hasır edirəm ve onlara inanırım ki, onlar bizim rəqslərimizi koruyacaklar ve bütün dünyada tanıtıracaklar. Ben səmimi qəlbdən bu müzeyi açıram ve təbrik edirəm. Çünkü burada bizim müzeyimizde sənətkarlarımızın hamısının portreti var. Onlara da uzun ömür arzu edirəm, can sağlığı arzu edirəm. Güzelliğimizi tanıyorsunuz, cemalliğimizi görürsünüz. Ne geçeysiz, ne güzel. Azerbaycan güzelliği. Kismet olsun, şimdi harici geçsinler, hariciden getirdiği hediyeleri buraya yıksınlar. Amin, amin, amin. Bunları bir dua vermeliyiz. Onlar yaşlılar, ona göre onların altını çekirəm. Yaşlı yani ki sənət, yaşımıza göre, sənətə göre. Sənətə göre. Her birimiz, yok sənət. Yaşlı hafifle gelir. Bilirsiniz ne büyük şerefdir. Yani ki bizim rəqslərimiz sizə bir tabıdır. Siz gerek dünyada verdiğiniz dersi tələbiyə örgəndiyimiz kimi örgənərsiniz. Ona söyleyeyim. Gelecekte bu müzeyimiz bundan da artı olacak. Sizler de gerek öz arşivizden güzel takdim edersiniz, getirirsiniz. Müzeyimizi daha da güzelleştirirsiniz derler. Müzeyimiz geçen çoban reksi. Olur mu? Çoban reksi. Bu böyüsünün. Ona göre siz zahmetiniz hele kıymeti verilmeyin. Verilmiyor. Siz hakkınızı olduğu için alabilmiyorsunuz. Siz hakkımız, hiç o hakkı diyebilmeler neyle vermelidirler? Nece vermelidirler? Ama sizin hakkınız çoktu, onu tarih diyecek. Bakmış, neyse bize verdiler, birisi de benim özümün adımı, ben kocalarından sonra verdiler. Onun bizden öte hiç ehemmiyeti yoktu. Bu rəqqaslarda bir gözəl keyfiyyət var ki, çox özlərini sadə, dözümlü, amma sənət vurğunusuz. Bu bizdən ötəri böyük şərəfdir ki, bizdə o qədər hövsələ var. Biz sənət vurğunu olduğumuza görə, bizə nə ad, nə şöhrət. Elə bil, bizdən ötəri, elə bil, bizə heç o lazımdır. Amma halbuki, indi hayat göstərir ki, hayat gösterir ki. Babaşkanı ben yaman incitmişim, üstürmüşüm. Bilirim o benden küsmez. Ama babaşkanı ben isteyen kadar hiç kes istemiyorum. Benle nazilemeleri zarı oynuyorum, babaşka olur. Ama o yübileyimde, anadan olan tedbirimde, yanında oturmuştu, danışanda adı yadına çıktı. Hayır. Şimdi hamının adını çekirəm, korkmazın gir de çekmişim, hiç lazım da döyünür. Ama Kıyıhan adı yadına çıktı. Bir de Şebigan adı demiş, sen kimi de mi demişim, yalan da. Hem de başkan adını hiç edin demişim. İndi, sen bu boyda kahraman oğlunun adı yadından çıkabilirdi. Akas o bayramda olarmış. Stres oldu. Ağlı büyüyü bir yaşlanıp.
Stres. Yaxşı qalıb. Doğrudan stres olmuşdur. Stres. İndi mən bu gözəl fürsətdən istifadə edirəm uşaqlar. Valla, inanız, mən sizlə fəxr edirəm. Siz mənim həyatımsınız. Siz mənim gəncliyimsiniz. Sizə görə mən sənətdə boy atmışam. Elə bilməyin ki, siz oynayıbsınız, mən sizə baxmamışam. Hər birinizi mən oynayan kimi izləmişəm. Hər birinizdən də bəlkə nəsə götürmüşəm. Olsun olmaz. Bəyağadan bir şey götürmüşəm, Ramizdən bir şey götürmüşəm. Ələkdə bu Dəcəldən, Dəleyvazdan bir şey götürmüşəm. Şahbadan bir şey, Nalədən bir şey, onda kəkiyət istifa. Bir də dıngıldaya dıngıldaya. Hərədən bir şey. Yəni ki, indi adam yaşlandıqca, samballaşdıqca o həyatı başa düşür. Və deyirəm, Pərvərdiyarım. Allah qurban olum, Allahla olum. Allah həmşə sizlə olar. Deyirəm, Allah, ilahi, əgər mən bu sənətdə çox əziyyət çəkmişəmsə, qurban olsun zəhmətlərim, əmmən mən sizi tapmışam. Bu ən çətin anda, yaşımın bu vaxtında və hamımızda, başa düşürəm, hamımızda mənim günümdəsiniz. Əmmən indi belə toplaşıb bir görüşürük. İnanız ki, bu məndən ötəri dövlətdir. Mənə desələr, Əminə xanım, 1 milyon dollar versək, yoxsa bu uşaqlarımı sevirək. And olsun Allaha, bu şey haqqı. Mən deyərəm, dollardan etiraz edərəm, deyərəm, bu uşaqları məndən ayırmayız. Çünki siz mənim ürəyimsiniz, siz mənim yaşayırım. Mən sizlə yaşayıram və rəqsin davamçısısınız. İndi qızım büyün Amerikadan zəngirliyi, o kaseti baxıb, Şəhriyarı baxıb, sonra Şəhriyara olan konsertə baxıb, büyünləri oradan zəngirliyiblər, təbrik, anadan olan görmüyü və kaseti qurublar, çatıb onlara bugün, bugün də baxıblar. İndi Pərvin deyir ki, mama, bu nədir? Mən başa düşürüm, bu nə sualdır? Bu nədir? Deyirəm, nədir? Nədir? Nə deyə şeydir? Konsertdir. Sonra deyir, yox, bu nədir? Deyirəm, bu konsertdir. Sonra deyir, mama, bunlar kimdirlər? Deyirəm, bunlar Ələkrəmdir, Beyağa müəllimdir, Rozadır, Şəfiqədir, Ramizdir, təzə bizim oğlumuz Tahirdir. Bunlar bir-bir deyir, yox, onu deyir. Salam əleyküm. Salam əleyküm, salam. Mən çox olam. Xoş baxdım sizi görməkdə. Çox sağ olun. Deyirəm ki, bu konsertdir. Bu bizim indi böyütdüyüm uşaqlar ki, hamısı indi ardı canlıdırlar, hörmətlədirlər. Onların ansambllarıdır. Pərvin dedim, amma mən Bakıya yaşadığım zaman mən belə ansamblər görməmişdim. İndi deyir, bu nə qədər ansambl var, bir-birindən gözəl. Hələ deyir, mən deyə bilmərəm hansı gözəldir. Çünki hamısı məni heyran edib. Mən çox şad oldum ki, Azərbaycanda bu satırək sahəsi bu dərəcədə inkişaf edir. Susan dedi, Tahir kimdir, Tahir kimdir? Tahir mələqlanlı. Dedim, Tahir Ramizin, Samanyanın oğludur. Ramizi tanıyırsan, Samanyayı tanıyıram. Dedim, onun oğludur. O işte o zapreli, şu zakrasavit son. Dedim, bunun için göz deyər. Orada göz mümkün göndərmişəm sana, orada biraz da biləyilə gözlə. Çox razı qalırsa konsertdən ki, Azərbaycanın rəqs sahəsi çox inkişaf edir. Bu uşaqlar rəqsləri deyir, indi mən bunu bu saat deyir, bu gündən başlayacaq bütün evlərə və ola bilsin ki, deyir, həmən o ölkədə onu videonu göstərir ki, Azərbaycanın rəqs sahəsi nə dərəcədədir. Bunlar hamısı olacaqlar, mənə şübhə yoxdur. Şəhərdən əndərsin. Qaçqınlara. Ona görə mənim büyük xoşbaxlıq balinist də gün gördü ki, təntənə ilə gəldilər. Təpələrində çıxdı gözlərim. Əminə xanım, mən də onlara deməmişərim. Bir də xəstənin biri çıxdı ki, bilmirsiniz ki, büyük Əminə xanımın ağlığı olan gündür. Şəhərki bayraq deyil, tada. Ətə o şəhərə takdansın. O, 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 o